Salam hər kəsə, mən Kamran Məhrəmov və siz Anubis kanalını izləyirsiniz. Demək, bu gün də maraqlı bir videomuz olacaq. Video keçməzdən öncə aşağıda gördüyünüz formada kanalıma abunə olmağı, bildirişlər tuşunu açmağı və mənə dəstək olmağı unutmayın. Əziz izləyicilər, həmişə maraqlı bir videolar çəkirik və sizlərin zövqünü oxşamağa çalışıram. Bugünkü videomun məzmunu da əvvəlkilər kimi maraqlıdır. Demək, konseptimiz nədir? Bakıda çəkilən məşhur filmlərdən biri, adını deyəcəm indi sizə, Brilliant Əl filmi. İzləyənlər bilir, izləməyənlər də bu videoya baxandan sonra film haqqında məlumat olacaq. Filmə elə bir ki, geri qayıdış eləcəyik. Yəni, sizi, necə deyərlər, 50-yi geri aparacam, yarım əsr geri aparacam və filmlə olan xatirələri, Bakıda olan çəkilişləri sizlə çəkib göstərərək maraqlı bir, sizə xoş təəssüratlar olmağa çalışacağım. Necə deyərlər, maraqlı olacaq, sözü uzatmıram və yenə də deyirəm, mənə dəstək olmağı, kanala abunə olmağı və qoyduğum hər bir videoya şərh yazmağı unutmayın. Əgər videolarımda hər hansısa bir səhvlərə, qüsurlara yol verərəmsə, onu şərh bölməsində göstərək mənə bildirə bilərsiniz. Brilliant Ruka filmi, daha doğrusu öz dilimizdə desək, Brilliant Əl filmi 1968-ci ildə çəkilişlərində başlanmış və 1969-cu ilin aprel ayında ilk premierası olmuş və film həm Patsovit məkanında, həm də SSR-in özündə böyük bir marağa səbəb olmuşdu və komediya janrında çəkilmiş ən uğurlu filmlərdən sayılır. Yəni, filmdə söhbət nədən gedir? Semyon Semyonoviç, Garbunkov, yəni Yuli Nikulin, Şərq ölkələrə səfər edir və bu səfər zamanı təsadüfən yolda getdiyi yerdə ayağı sürüşür və qolun, necə deyərlər, əzir. Və kontrabandacılar səhvən Yuli Nikulini, yəni filmdəki Garbunkovu başqa adamla səhv salıb bütün zinət əşyalarını bunun qoluna yığırlar. Filmin əsas məzmunu burdan başlayır və Yuli Nikulin görür ki, bunun qolunu gips eləyən zaman gipsin aralarına zinət əşyaları bağlayır və şübhələnir ki, bu işin içində nəsə bir iş var. Əslində isə həmin o söz, necə deyək, çort pabri sözü var, lənətə gələsən. Çort pabri sözü əslində həmin kontrabandacıların şifrəsi olur. Və Yuli Nikulin yıxıldığı zaman çort pabri sözünü ifadə eləyərək, həmin o sözü deyərək kontrabandacılara bir mesaj verir. Və səhvən onun qoluna bağlayırlar və Yuli Nikulin bunu görür və çıxandan sonra polisə xəbər verir. Amma lakin kontrabandacılar bunu bilmir. Əslində isə bu zinət əşyaları Yuli Nikulinin qoluna bağlamamalıdır, Geyşanın qoluna bağlamalıdır. Geyşa rolunu isə Mironov oynayır və filmdə əsas məhz burdan başlayır, söhbət burdan başlayır və filmin daha növbəti hissələrindəki maraqlı faktların əsas səbəbi ilə burdan qaynaqlanır və izləyəndə də özünüz də görə bilərsiniz ki, filmin macərası və komediyasının əsas elə düyün nöqtəsi mənə elə gəlir ki, elə bu səhnədir. Və beləliklə, filmi həmin dövrdə izləyicilər istər Patsovit məkanında olsun, istərsə də SSR-də həmin bu içəri şəhərin o dar küçələri, məşhur o dar küçələri, bu gördüyünüz dar küçələr izləyicilər tərəfindən böyük marağa səbəb olmuşdu. Yəni, içəri şəhərin tarixiliyi, qədimliyi həmin izləyicilərdə heyrət vermişdi. Və maraqlı epizodlardan biri də ondan ibarət idi ki, həmin o iki baş qəhrəman, Andrey Mironovla Yuri Nikulinin
Cümə məscidinin fonunda çəkdirdiyi şəkildə böyük marağa səbəb olmuşdu. Və həmin o içəri şəhərin dar küçəsində olan səhnə rus izləyicilər tərəfindən yenə də deyirəm çox böyük marağa səbəb oldu. Və filmi izləyən izləyicilər, Brilliant Hell filmini izləyən izləyicilər həmin o səhnələri gördükdən sonra Şərq ölkəsində səfər edən Mironovun o səhnəsini görəndən sonra Semyonovicin səhnəsini və Azərbaycana əsas da ki, Bakı şəhərinə böyük bir turist axını üst tutdu. Əsas da ki, bu içəri şəhərin bu maraqlı əsrarəngizliyini görmək üçün gəlirdi izləyicilər. Necə deyərlər, turist axınının üst tutması da normal idi, yəni həmin dövrdə bu filmi izləyən izləyicilər üçün. Düzdür, 50 il ərzində, yarım əsr ərzində İçəri şəhər də dəyişib, amma İçəri şəhər hal-hazırda yenə də Brilliant Hell filmdə olduğu kimi yenə də tarixini qoruyub saxlayır. Mironovun qaçaraq gəldiyi o səhnə var ki, gəlir burada ilişir. Həmin o səhnəyi də sizə göstərəcəyik. O səhnə tam bax buradakı səhnədir. Necə deyərlər, burada Mironov gəlir və İçəri şəhərin o, necə deyərlər, labirintinin arasında başını itirir və burada ilişir. Düzdür, hal-hazırda İçəri şəhərin o dəyişilən fonunda həmin o filmdən o bu səhnə də dəyişilib, amma həmin o səhnə bu səhnədir ki, Mironov burada ilişib qalır. Yəni vəziyyətdən çıxa bilmir. İzləyicilər, gördüyünüz kimi hal-hazırda həmin o Mironovun yıxıldığı səhnələrdən birindəyik ki, gəlir burada birincisində oturur, çırpa biri deyir və çırpa biri, yəni tərcümədə lənətə gələsən deməkdir və həmin o səhnədir ki, kafein qarşısındayıq biz. Maraqlı səhnədir, görmək istəyənlər gəlib görə bilərlər, şəkil çəkdirmək istəyənlər gəlib çəkə bilər. Yəni maraqlı bir sənəddə, İçəri şəhərdə çəkilən ən maraqlı səhnələrdən biridir. 50 il keçməsinə baxmayaraq bu səhnə hələ də öz aktuallığını qoruyub saxlayır. Beləliklə daha bir yayımızın sonuna gəldik izləyicilər. Əminəm ki, bu yayımız da maraqlı oldu və sizin zövqünüzə uyğun oldu. Bacardığım qədər yenə də qeyri-adi bir nəsə eləmək istədim. Ən azından videonu izləyəndən sonra deməyəsiniz ki, 7 dəqiqəmi, 8 dəqiqəmi və yaxud 10 dəqiqəmi geri qaytar. Yəni, fərqi yoxdur, nə çəkirəm, bunun heç bir önəmi yoxdur. Əsas olan odur ki, yəni, sizlərin zövqünü oxşamaqdır və bu yayımda da əminəm ki, nələrsə ortaya qoya bildiyim. Sonda yenə də deyirəm, mənə dəstək olmağı, kanalıma abunə olmağı və bildirişlər tuşunu açmağı unutmayın. Sağ olun, salamat qalın.